TikTokda bir dənə qayda var da, nəyə baxırsan o gəlir də, hə? Adam özünü tanıya bilər də mən kiməm. Nəyə çox baxırsan, çıxardır da qabağa. Hələ mən bu qədəyəm. Bütün gün ona baxıram. İndi o adətən elədir də, nəyə çox baxar da, o çıxar qabağına da. Deyir, vallah mən eləmədim, özü gəldi. Sıralla elə sən elədin bir mənada. Özün axtarmısan, özün tapmısan, o da sənə o təqdim eləyib. Nəyi axtarmısan, o sənə təqdim eləyib. Sistem elə qurulub. Dünya da budur. Nəyi axtarsan, sənə onu təqdim eləyəcəklər. Başa düşdün? Sənin zikrin, fikrin evdən çıxanda günah olsa, elə o çıxacaq qabağına. O cazibə qanunu var da, fizikada da var, düzdür? Çəkir də, ağır kütlə, yüngül kütlələr çəkir. İnsan da zehni, o xarab çıxır insana evdən ha. Elə nə edir? Lazım olmayan şeylər çəkirsən özünə. Yox, evdən çıxanda Bismillahirrahmanirrahim, Allah sən özün kömək ol mənə. Bismillah və billah, ya Allah getdin, Allah sən özün kömək ol. Mən bir günahdan uzaqlaşım. Sən mənə yar və yardım. Orada Allahın lütfü də çox. Deyirəm günah yoxdur. Ya, orada da günah olacaq. O amma bir dənə çıxır, iki dənə, orada da axır Allah da əlindən tutacaq, görürsən çəkinmək istəyirsən.